Prezident İlham Əliyev Slovakiya Respublikasının baş naziri Robert Ficoya qarşı sui-qəsd törədilməsini sərt şəkildə qınayıb. Dövlətimizin başçısı bu barədə X sosial şəbəkəsindəki rəsmi səhifəsində paylaşım edib. Paylaşımda deyilir: "Baş nazir Robert Ficoya qarşı sui-qəsd cəhdi məni dərindən sarsıtdı. Mən bu hücumu qəti şəkildə pisləyirəm. Baş nazir Robert Ficonun, onun ailəsinin və Slovak xalqının yanındayıq. Ona tezliklə şəfa tapmasını arzulayıram."